Bir qadın getdiyində nə çox insan yetim qalır əslində. Mətbəxtdəki pərdələr, rəflər, sevə-sevə qorunub saxlanılmış, kiçilmiş geyimlər. Bir qadın getdiyində quruyar həmişə söyüdük çəklərin. Eyvan artıq səssizdir, dəhliz kimsəsiz. Bir qadın getdi. Bir qadın getdiyində nə çox insan gedər əslində. Bir ağır işçi, bir təmizlikçi, bir baxıcı, bir bağban gedər, bir ana gedər. Bir dost, bir yoldaş, bir sevgili gedər. Nə çox insan yox olar əslində bir qadın gedər. Bu dünyadakı ən gözəl əsərlərin sahibi qadınlardır. Əziz xanımlar, 8 Mart bayramınız mübarək.